gəri oldu olmadı həkim ki giridi xəstənin qlığına nəsib çıldıdı dostarından birinin qulağına onda həkim salaməleykum hardan gəldi çıxdı ölüm bu qoca kəftar yaman kən fürsətdi görmür ki əlimdə nə qədər işim var. Heç kim inanmır ki öləcəyəm. Elə mən də. Amma ölüm oğlanlarımın kədərli təbəssümü ilə gülümseyəndə onların hələ dünyanı tamam yığa bilməmiş gözləri ilə baxanda onlarla bir oyanıb da bir oynayanda Hər işdə onlardan geri qalmayanda, sadiq köpek kimi girəni çıxanı yoxlayıb qapının yanından ayrılmayanda inandım öləcəyini. Demədim heç kimə. Tabutuma oğlanlarımı yaxın qoymayın. Təbəssümlərini qoyarlar ora. Qoymayın onları həyətdən bir adam çağıra oyuncaqlarını, oyunlarını gətirib qoyarlar tabutuma. Birdən-birə qocalarlar. Mənsə aparıram sizə lazım olmayan nəyim var. Amma qoyub gedirəm nöqsanlarımı. Onlar narahat yaşadılar olandan. Tabutuma bir az kağız qoyum bir dənədə qələm. Ayıq. Ayıq bu yaşda heç nə. Heç nə deməmişəm. Dostlar bir şeir desinlər. İşti, imkan olsa bir dənədə mahnı çaldırsınlar. Şeirlə mahnının möcüzəsi ilə ayılmağa çox gəli bir ümidim var. Ölüm çəkmiş olsa üzümə sarı bir kədər əvvəlki təbəssümümü salın ya da düşünüb bir qədər Gecələr yazma, oxuma eşqi gələndə Paşanın, Azərin, Orxanın asın təbəssümümü divar lampası kimi baş üstən Üç canımım, üç ici doğlanımım